Hey axdıqca bu göz yaşım, gözüm qana boyanmaz mı? Gün ilə ay nə vaxtsa bəs, mənə heyran dayanmaz mı? O yarə bir deyən yox kim, əzablardan doyanmaz mı? Məni candan sandırdı, cəfadan yar sanmaz mı? Fələklər yandı axirindən. Muradım şəmi yanmaz mı? Vüsal damla dönür amma olur hicran daşan ümman. Dili zarım yanır şən tək, şirin canı edir büryan. Mənim bu çarəsiz könlüm sorar bəs hardadır loğman. Qamu bimarinə canan. Davayı dərd edər ehsan, neçin qılmaz mənə dərman, məni bimar sanmaz mı? Adım məcnun, soyadım eşq, özüm səhralıyam əslən. Könüllü gəldi bu eşqi, könül zindana saldım mən. Nihan etdikcə könlümdə, keşik çəkdi bu cismitən. Qəmin pünhan tutardım mən, dedilər yara qılövşəm. Desəm ol bir vəfa bilməm, inanar mı, inanmaz mı? Solub güllü gülüstanım, tikandır hər tərəf yanım. Ruh uçdu, dərbədər oldu, yayıldı dəhrə dəstanım. Şəhid yerdə yanan canım və şahid göydə sübhanım, şəb-i hicran yanar canım, tökər qan çeşmi giryanım, oyadar xalqı əfqanım, qara bəxtim oyanmaz mı? Qızarmış lalə rüxsarı, nə dadlı iş və nazdır bu, nə qədri axsa göz yaşım, havalı eşqə azdır bu. Buludlar toqquşar göylər deyər kim fəsli yazdır bu. Gülü rüxsarına qarşı gözümdən qanlı axar su. Həbibim fəsli güldür bu. Axarşılar bulanmaz mı? Xəyali eşqi tutdum mən. Murada olmadım qail. Cünun olmazsa hər kimsə bu eşqə olmaz ol nail. Bu eşqi əqlimə sən zərrə zərrə eylədin hasil, deyildim mən sənə mail, sən etdin əqlimi zail, mənə tən eyləyən qafil, səni gözək tutanmaz mı? Qəmi eşqə bir ünvan var, o ünvan səmt-i səhradır, ziyafətsin bu ünvan aləmi bir eşqi röyadır. Onun bu eşq röyası cavahir sirli dəryadır, Füzuli rindi şeydadır, həmişə xalqa rüsvadır, sorun kim bu, nə sevdadır, bu sevdadan usanmaz mı? Əhsən, əhsən, əhsən. Musiqi rejissorumuza da təşəkkür, İdraş müəllim. Yaxşı ki, Şəbi Hicranlı tapıb caladınız. Əhsən Ziyafət müəllim, elə bu, sənin bu yeni kitabı da elə bu çəkə-çəkə tamaşaçılara göstərirəm ki, bu kişi dəryadır. Elə bir dəryadır ki, Füzuliyə təxmis yazıb bu insan. Şair o kitabı kimi yazırsan? Sənsin yazıram. Məmməd Əvəzoğlu'ndan. Sağ ol. Bir deyəcəyəm burada nə yazdım. Onu da deyəcəyəm. Ziyafət müəllim, nə yazdın ora mənim üçün? Burada sənə haqqında çox şeylər yazmalar. Amma mən qısa elə bir ki, onu biraz formalaşdırdım. Əziz dostum və gözəl Qəzəlxan şair Məmməd Əvəzoğlu'na ən xoş təəssüratlarımda müəllif. Sağ ol, sağ ol. Qol çəkdirir. Ha, indi onu təqdim elə mənə, qoy burada düşsün. Ay, çox sağ ol, çox sağ ol. Payın artıq olsun.
Ha buyur, eşitirəm Zeyfəz müəllim. Yəni neçə vaxtlar idi bu kitab, yəni qismət olmurdu elə. Mənə, mənə. Ha. Bu kitabı mən sənə hədiyə edeyim. Deməli mən cərimədə oldum da. Ona görə bu kitabda ikinci. Böyük cərimədə döyürsən. İkincisini də sənə verirəm. Ürəyin kimə istəyən, yəni dostlara, bizim şairlərdən, söz xiridarlarına kimə istəsin, bu kitabı da hədiyə edəyirsən. Bax, xəcalat verdin sən. Heç xəcalatı yoxdur. Sağ ol. Xəcalatı düşmanım olsun. Arada səsi çıxardı İdrəş müəllim. Ha, buyur şair. Aman bir söz deyim İdrəş müəllim haqqında. İdrəş müəllim bizim yani yaxın dostumuzdur. Yani o insanın keyfiyyətləri ilə, yani o yaxınlığı, o dostluğu qazanır, söz yox. İdrəş müəllim özü yani şiir yazmasa da o xatalı adamdır. Onun ya onun inanırsın ki indi belə deyəndə yani neçə illərin qələmləri idi. Yani o müəyyən yazılar yazanda qəzəllər, mən onun üçün oxuyuram onu. Görür mənə bu nə deyəcək. Amma elə anlar o vaxtlar olur. Görürsən, qaçırdı adam nəzərindən. Ha, o deyir, yox. Bura, yani... Belə olmaz. Ya o söz xoşuma gəlmədi, o sözü dəyiş oradan. Ya da ki, orada nəsə bir sınırlıq var. Nəsə bir çatışmamazlıq var. Yani o dərəcədə... Dəqiq. Bu dəqiq, bu qəzəliyyatı, yani bu... Aruzda bu nəzərə fət eləmək olmaz. Hə, çox gözəl bir, həqiqətən çox gözəl bilir. Hətta yəni bir neçə dəfə ona təklif elədim ki, yəni sən yəni bu dərəcədə bağlısan Səhruza. Yəni bilirsiniz o xiridarlar şeiri, o şair yazan şairin özündən də yaxşı bilirlər. Onu xırdalaya bilirlər. Onu elə bil ki, şeiri zaxçastlərə bölürlər, ondan sonra təzədən yenə yığırlar. Mən buna bir neçə dəfə təklif eləmişəm ki, İdrəş müəllim, sən yaz, sən yaza bilərsən. Yazsa bizim çörəyimizə bahis olar, o yazmasın. Yazsa amma mənə o deyil ki, yox. O yazsa bizi tənqidçimiz kim olacaq? Yazaram, amma o mənli olmayacaq da o. Aynen. O şeir istəmirəm. Mən yəni elə o xiridar kimi, necə tanınmışamsa, yəni onun sözündə elə çıxdıq, o elə eləncə də mən. Yəni xiridar tənqidçi deyə bu həm də. Valla bu, sağ olsun. Zəvət, elə o sənin sözünü mən də qüvvət verim. Valla, mən əvvəllər ona qəzəllər göndərirdim. Onu darmadağın eləyirdi. Sonra da qorxumdan da göndərmirəm. Gedir, tapır Facebookda, oxuyur, oranı düzəlt, oranı düzəlt. Biz aşbazlarıq. Yemək bişiririk. Məsələn, mətbaxdə yemək bişirəndə adam onun iyindən doyur. O səhvin görmür, istiyotun düzün görmür də, o qədər də hiss eləmir. Bizim gözümüzdən yayınanları bu kişi dərhal tapır deyir. Sağ olsun, mənim də minnətdarlığım var ona ki, mənə də hərdən yardım əlini uzadır. Sağ olsun. Dünən bir dənə şeir göndərmişəm, hələ oxumayıb.